İki qardaş nağılı. Bir şəhərdə iki qonşu var imiş. Biri tacir imiş, o biri əkinci. Bunların hərəsinin iki oğlu var imiş. Tacirin oğlanları həm fərasətsiz, həm də yaman dəcəl imişlər. Elə işləri, peşələri ona buna sataşmaq imiş. Amma əkincinin oğlanları ağıllı, zəhmətkeş, baş aşağı imiş. Bu kişinin bütün var dövləti bircə cüt öküzü var imiş. Kişinin böyük oğlu evli imiş, kiçiyi isə subay. Ay dolanır, il keçir, kişi canını oğlanlarına tapşırıb ölür. Atalar öləndən sonra iki qardaş bir müddət bir yerdə dolanırlar. Amma böyük qardaşın arvadı hey ərinin baş beyinini aparıb gilə eləyir. Qardaşım böyüyüb, yekə oğlan olub. Nə vaxtacan bizlə bir yerdə qalacaq? Ona de ki, çıxıb getsin, özünə ayrı yerdə ev eşik düzəltsin. Arvad nə qədər deyirdisə, əri qardaşından ayrılmaq istəmirdi. Amma arvad da əl çəkmirdi ki, çəkmirdi. Axırda əri əlacsız qalıb kiçik qardaşına dedi. Qardaş, görürəm bu arvad səni yola verməyəcək. Mən də öhdəsindən gələ bilmirəm. Yaxşısı budur, gəl səni ayırım. Sənin də canın rahat olsun. Mən də onun danlağından qurtarım. Arxayın ol, səni ayırsam da gözüm üstündə olacaq. Kiçik qardaş razı oldu. Var yox atalarından qalan iki öküzləri var idi. Onu da bölüşdülər. Hərəsinə biri düşdü. Qardaşlar bir neçə ay ayrı yaşadılar. Ay dolandı, gün keçdi, əkin əkmək vaxtı gəlib çatdı. Böyük qardaş baxıb gördü ki, bir öküzdən heç bir iş görə bilməyəcək. Əlacı kəsilib gəldi kiçik qardaşın yanına, dedi. Qardaş, indi əkin vaxtı gəlib. Bir öküzlə nə sən iş görə biləcəksən, nə də mən. Gəl birlikdə əkib becərək, nə götürsək də tan yarı bölərik. Kiçik qardaş razı oldu. Həmin gündən iki qardaş arpanı, buğdanı əkib, biçib döydülər. Hərəsi öz payını taya kimi bir yerə yığdılar. İstədilər evə daşsınlar, gördülər qaranlıq düşüb. Hərə öz taxılının yanında uzanıb yatdı ki, səhər açılanda işıq gözü durub daşıyarıq. Böyük qardaş yuxuya gedəndən bir az sonra kiçik qardaş durub öz-özünə bərkdən dedi. Bu heç insafdan deyil. Böyük qardaşım arvad uşağı var. Külfəti böyükdür. Amma mən təkəm. Taxılı da tən yarı bölmüşük. Gərək mən çox hissəsini böyük qardaşıma verəydim. Oğlan sözünü qurtarıb kürəyi aldı əlinə. Öz arpa buğdasının yarısını tökdü qardaşının payının üstünə. Sonra yenə yıxılıb yatdı. İndi də böyük qardaş yuxudan ayıldı. O da ucadan öz-özünə dedi, heç insaf deyil, mən taxılı kiçik qardaşından tən yarı bölmüşəm. Əvvəla mən haqsızlıq eləyib onu ayırdım. Sonra da öküzünü verməsəydi, mənə kömək eləməsəydi, bu qədər taxılı hardan ala bilərdim? Bu qardaş da kürəyi əlinə alıb, öz arpa buğdasının tən yarısını kiçik qardaşının payının üstünə tökdü. Sonra da yıxılıb yatdı. Qardaşlar səhər yuxudan ayılıb gördülər ki, taxıllarının üstü qızılla doludur. Onlar bu işə məhəttəl qaldılar. Öz aralarında götür-qoy eləyirlər ki, bəlkə bizi şərə salmaq üçün qızılları bura töküblər. İstəyirlər ki, qızılları götürməsinlər. Baxıb görürlər ki, taxıl tayasının üstündə bir kağız var. Kağız açıb oxuyurlar. Ey Allahın təmiz ürəkli bəndələri, mən bilirəm ki, siz bu qızılları aparmaq istəməyəcəksiniz. Qorxmayın, aparın. Öz malınız kimi halaldır. Gecə sizin hər ikinizin söhbətini, elədiyiniz işi gözümlə gördüm. Bu iş mənə çox xoş gəldiyinə görə bu qızılları sizə bağışlayıram. Aparın, halal xoşunuz olsun. Kağızı oxuyandan sonra qardaşlar taxıl və qızılları yığışdırıb apardılar evlərinə. Özlərinə gözəl imarət tikdilər. Qonşu tacirin oğlanları bu cah-cəlalı görüb paxıllıqları tutdu. Tacirin böyük oğlu atasının nə qədər var dövləti var edisə, hamısını qumara, kef damağa verib, xərcləyib qurtarmışdı. O bir gün atasının yanına gəlib dedi, ata, daha sən qocalmısan. Ticarətə getməyə də halın yoxdur. Gəl mənə pul ver, gedim al-ver eləyim. Çoxlu pul qazanım. Yenə əvvəlki dövlətini qaytarım özünə. Atası dedi, ay oğul, mənim o qədər pulum nə gəzir ki sənə verəm. Olan qalanımın hamısını sən dağıtdın. Bir də fərasətinə bələdəm. Səndən pul qazanan olmaz. Oğlan dedi, ata, məyər mən qonşumuzdakı əkinçinin oğlanlarından fərasətsizəm? Görmürsən nə cəhcəlal düzəldiblər? Tacir dedi, əlbəttə fərasətsizsən. Mənim dövlətim onların indiki varından çox idi. Hamısını dağıtdın. Oğlan yarı dil, yarı güc atasının olan qalan pulunu alıb, yol başladı uzaq şəhərlərə ticarətə getməyə. Az getdi, çox dayandı. Dağlar aşdı, dəryalar keçdi. Gedib çıxdı Frəngistana. Burada bir arvad tapıb başladı keyf çəkməyə. Atasına da bir məktub yazıb yolladı ki, ata, daha mənim yolumu gözləmə.
mən burada qalası oldum. Atası məktubu alandan sonra cavab göndərdi ki, oğul, səbəb nədir ki, öz evinə qayıtmaq istəmirsən? Oğlan təzədən yazdı ki, ata, mən burada evlənmişəm, arvadımı qoyub oralara gələsi deyiləm. Tacir məktubu açıb oxuyan kimi cin vurdu beyninə. Götürüb oğluna yazdı ki, oğul, düz deyirsən, sən də evinə qonaq gələndə onun üçün yatmağa bir dəst yorğan döşək tapmamağı, arvad uşaq evdə acından ağlaşanda gedib ona muna əl açmağı, boş süfrəni görməyibsən. Borçlular başının üstünü kəsib ver borcumu deyəndə tər tökməyi görməyibsən. Səndəki fərasətə ki mən bələdəm, bu şeyləri görəcəksən, onda özün qayıdıb gələcəksən. Tacir məktubu yola saldı. Oğlan atasından məktubu alanda, doğrudan da əlində olan pulu, var dövləti tamam qurtarmışdı. Borç boğazına qədər yığılmışdı. Arvad da ağına bozuna baxmayıb, gündə bir şey istəyirdi. Oğlan baxıb gördü ki, işlər şuluqdu. Əlacı kəsilib, kör peşman qayıtdı atasının yanına. Atası oğlunu görüb dedi, hə oğul, necəsən? Bəs qədrini bildiyin o gözəllər harda qaldı? Oğlan başını aşağı salıb dinmədi. Tacirə hər şey əyan idi deyə o heç nə demədi. Hə, sizə indi kimdən deyək, tacirin o biri oğlundan. Bu oğlan da ağıldan kəm, qoldan qüvvətli idi. 10 adam onun bir qolunu qatlaya bilməzdi. İşi belə görən kimi qardaş Cuşa gəlib dedi. Ata, indi də mənə icazə ver gedim, bir yerdə iş gücdən tapım. Bəlkə biraz puldan paradan qazandım. Tacir dedi. Oğul, səndən böyük qardaşın getdi, neynədi ki səndə neynəyəsən? Oğlan dedi. Ata, sən ki məndəki gücə qüvvətə bələdsən, bu qədər gücü olan adam nə desən eləyər? Tacir dedi. Oğul, səhv eləyirsən. Təkcə güclə heç nə eləmək olmaz. Adamda ağıl, bacarıq da olmalıdır. Oğlan hirslənib dedi. Ata, indi ki belə oldu, mən getdim. Görərsən bu güclə, bu qüvvətlə nə qazanaram? Oğlan evdən çıxıb o qədər getdi ki, böyük bir çayın qırağına çatdı. İstədi soyunub çaydan keçsin, gördü yox. Bu, o deyən çaylardan deyil. Bu çaydan keçmək mümkün deyil. Amma baxıb gördü ki, iki nəfər adam cəmaatı bərəyə mindirib sudan keçirir. Gedib onlara dedi ki, məni də keçirin. Bərəçilər dedi, adamın birini bir manata keçiririk. Pulun varsa, bir keçirək. Yoxdursa, keçirmirik. Oğlan gördü, bunlar pulsuz keçirməyəcək. Qolunun zoruna salıb hərəsini bir tərəfə itəliyib, keçib oturdu bərədə. Özlərinə də qışqırdı ki, keçirin mən otaya. Bərəçilər sözü bir yerə qoydular ki, oğlanı itəliyib suya yıxsınlar. Dinməz söyləməz bərəni sürdülər. Bir xeyli gəlib, suyun lap gür yerində bərəni ləngərlətdilər. Fürsət tapıb oğlanı itələdilər düz suyun içinə. Su o saat oğlanı axıtdı. Oğlan suyun içində o qədər əlləşdi ki, axşam qaranlıq düşəndə bir təhər güclə qırağa çıxa bildi. Səhər tezdən təzədən başladı yol getməyə. Gedib bir yerə çıxdı. Gördü burada adamlar bir quyunun başına yığılıb, pulla su alıb içirlər. Oğlan irəli keçib biraz su istədi. Pulu yox idi deyə su vermədilər. Oğlan qolunun gücünə güvənib, su satanı itələdi ki, alıb su içsin. Su satan o saat haray saldı ki, ay cəmat nə durmusuz, bu adam bizim suyumuza sahib olmaq istəyir. Oğlanı o ki var döyüb, baş gözünü yarıb yola saldılar. Oğlan kör peşman başladı yol getməyə. Gedib bir dəvə kərvanına rast gəldi. Kərvan başıdan xəbər aldı. Bu səhralıqda niyə düşüb qalmışsınız? Kərvan başı dedi. Qardaş, qabaqda 40 quldur mağarası var. Gecə vaxtı oradan keçsək bizi soyarlar. Elə buranın özündə də qorxuludur. Birdən gəlib quldurlar bizi tapa bilər. Oğlan dedi. Siz qorxmayın. Təkcə mən 20-30 quldura cavab verərəm. Kərvan başı oğlanın sözündən biraz ürəkləndi. Ona çörəkdən zaddan verdilər. Yedi, yatdı. Gecənin bir vaxtı kərvançılardan biri dedi. A qardaşlar, mən bu adamdan şübhələnirəm. Birdən o quldurların yoldaşlarından olar. Bizi arxayın salıb yuxuya verəndən sonra yoldaşlarını çağırar. Var yoxumuzu əlimizdən alarlar. Gəlin elə bunu yata yata qoyaq, xəlbəçə yola başlayaq, gedək. Yoldaşları bu fikrə razı oldular. Sakitcə yığışıb getdilər. Oğlan neçə gün idi, aç, sus, yorğun idi deyə elə yatmışdı ki, heç nədən xəbəri olmadı. Oğlan bir də gözünü açıb gördü ki, lələ köçüyüb, yurdu qalıb. Bilmədi neynəsin, hara getsin. Gəlib bir meşəyə çatdı. Yenə otdan ələfdən yeyib, acılığını söndürdü. Demə, bu vaxt padişah öz qoşunu ilə ova çıxıbmış. Birdən oğlanı gördü. Yanına çağırıb dedi. Oğlan, kimsən? Nəçisən? Buralarda tək-tənha neynirsən? Oğlan ağlaya-ağlaya başına gələn əhvalatları bir-bir danışdı.
Padşahın yazığı gəldi. Oğlana pal-paltar bir xeyli pul verdi. Oğlan cığırı tutub düz gəldi evlərinə. Atası oğlunun qayıtdığını görüb sevindi. Bir xeyli söhbətdən sonra oğlan başına gələn əhvalatların hamısını atasına da söylədi və dedi: "Ata, bəs sən deyirdin ki, təkcə güc ilə heç nə qazanmaq olmaz. Bəs mən bu pulu necə qazandım?" Atası dedi: "Oğul, əvvəla sənin bu pulun bir həftədən artıq qalmaz. Axı bir də sən o pulu heç bir zəhmət çəkib qazanmayıbsan. Bu bir təsadüf nəticəsində olub. Əgər yolda padşaha rast gəlməsəydin, bu pulu da ala bilməzdin. Təsadüfə bel bağlamaq olmaz. Pul qazanmaq üçün zəhmət çəkmək, ağıl işlətmək lazımdır. İndi mən sənə bir əhvalat söyləyəcəm. Görəcəksən ki, səndən balaca bir uşaq təsadüfə nə cür cavab veribmiş." Günlərin bir günündə padşahın qiymətli bir üzüyü var imiş. Padşah düzgün ox atmağı sevərmiş. Odur ki, üzüyü bir məscidin minarəsinin lap təpəsində, görünən bir yerdə astırıb, hər yerə car çəkdirir ki, kim bu üzüyün içindən ox keçirə bilsə, üzüy onun olacaq. Ölkədə nə qədər ox atan vardısa, hamısı tökülüb gəlir. Heç kim üzüyün içindən ox keçirə bilmir. Bir uşaq da qarğıdan özünə ox düzəldibmiş. Uşaq gözünü yumub oxu hara gəldi atıb, hey gülürmüş. Birdən uşağın oxu düz üzüyün içindən keçir. O saat hamı hay-küy salıb uşağı alqışlayır. Gətirib üzüyü uşağa verirlər. Uşaq üzüyü geri qaytarır. Ondan xəbər alırlar ki, bəs sən niyə belə eləyirsən? Uşaq deyir: "Mən gözlərimi yumub ox atdım. Təsadüfən o üzüyün içindən keçdi. Bu mənim zəhmətimlə yox, təsadüf nəticəsində olmuşdu. Mən belə mükafatı özümə əskiklik bilirəm." Kişi əhvalatı söyləyib qurtarandan sonra üzünü oğluna tutub dedi: "Oğul, indi sən də çox öyünmə. Sənin qazandığın qəpik quruş da belə təsadüf nəticəsində olub. Əsl qazanc zəhmət, bacarıq, ağıl nəticəsində əldə edilir."